Devam. Sabahın xeyri Azərbaycan. Biz hazırda Qəbələ rayonunun Məmmədağalı kəndində Məmmədovlara məxsus arıçılıq təsərrüfatındayıq. Bu təsərrüfatın dört bir yanı belə gözəl arı rəsimləri ilə bəzədilib. Bura gələnlər həm istirahət edir, həm də bu gözəl mənzərədən zövq alır. Bu həyətdə arıxanada Səliqə Səhman göz oxşayır. Ailənin böyüyü Leyla Məmmədovanı isə günün əksər saatlarında arıxanada görmək mümkündür. Çünki qarşıdan gələn payız-qış mövsümünə arı ailəsini hazırlamaq lazımdır. Bu arıçı ailəsinin üçüncü nəsliyəm ki, arı ilə məşğulu. Dördüncü nəslə də özüm öyrədirəm, nəvələrimi öyrədirəm bu arıçılığın sirrlərini. Bal kəsimin avqust ayında yekunlaşdırmışıq. Biz yemləməsini də aparırıq. Yemləmədə əsasən kəklik otundan, acı yoğurşundan istifadə edirəm. Arıçılığın sirrlərinə dərindən bələd olan Leyla xanımın təşəbbüsü ilə təsərrüfatda arı məhsullarının terapiyası da təşkil edilib. Təsərrüfatda iki müalicəvi otaq da fəaliyyət göstərir. Biz hazırda arı havasını udmaqla təşkil olunan müalicəvi otaqdayıq. Digər otaqda isə arı məhsulları və təbii çiçəklərdən istifadə olunaraq müalicə həyata keçirilir. Yaxın gələcəkdə bu arı yeşiklərinin üzərində yataqlar da quraşdırılacaq və istəyənlər burada uzanmaqla müalicələrini həyata keçirəcəklər. Qeyd edək ki, arıxanada rəsimlərin çəkilməsi ailənin digər üzvü Anar Məmmədova məxsusdur. Bu xoş mənzərə gələnlərin diqqətini cəlb etməklə yanaşı, həm də insanların zövqünü oxşayır. Turistlər sağlamlıq haqqında bizə sual verən, çox suallar verilərdi və mən də onun üçün təsərrüfatımızda iki dənə arıçılıq otağı deyərdim, yəni apiterapiya və fitoterapiya otaqları hazırladım. Qeyd edək ki, növbəti yaz-yay turizmi mövsümünə kimi arıxana daxilində bu sahənin inceliklerini əks etdirən yeni rəsim və maketlərin hazırlanması, daha bir neçə müalicəvi otaqların təşkili də nəzərdə tutulur.